Hər vaxtınız xeyir, AR24-də gündəmə baxırsınız. Bu dəfə barəsində danışacağımız mövzu Azərbaycan ordusunun maddi-texniki bazasının, əməliyyatlarda effektivliyinin, ümumilikdə isə döyüş qabiliyyətinin artırılması məsələsidir. Müdafiə Naziri Zakir Həsənovun məhz bu məsələlərdə xüsusi tapşırığı var və elə bizim üçün də maraqlıdır ki, Azərbaycan ordusunun döyüş potensialının artırılması üçün nələr edilir və nələr edilməlidir, planda nələr var. Təlimlər, bundan əvvəlki təcrübə, müasir şəraitdə döyüş tapşırıqlarını yerinə yetirmək üçün nə qədər vacibdir sual da çıxır ortaya. Bu sualların da və digər suallarımızın cavabını axtaracaq. Təbii ki, danışası məsələlər çoxdur və müzakirəmizi studiyamızın qonağı hərbi ekspert Ramil Məmmədli ilə birlikdə aparacaq. Ramil Məmmədli, xoş gəlmişsiniz, xoş gördüyüsünüz. Xoş gününüz olsun, təşəkkür edirəm. Ramil Məmmədli, təklif edirəm elə əvvəlcə, indi müasir ordudan danışılır. Müxtəlif ölkələrdə müasir trendlər hərbi sistemində. Biz müasir ordu dedikdə nəyi başa düşürük, bunun komponentləri nələrdən ibarətdir və özəllikləri nələrdən ibarətdir? Əvvəlcə onu qeyd eləmək lazımdır ki, istər Azərbaycan və istər də keçmiş SSRİ məkanında və Şərqi Avropa ölkələrində yerləşən ölkələrin böyük əksəriyyətinin ordu tipi xalq ordusudur. Aha. Xalq ordusu, yəni 18 yaşı tamam olan istənilən bütün vətəndaşlar, ölkə vətəndaşları bu orduda xidmətə getməlidirlər və öz vəzifə borçlarını yerinə yetirməlidirlər. Yəni, SSRİ dövründə belə bir fikir formalaşdırılmışdır ki, hər bir kişi hərbi xidmətə getməlidir, əsgər olmalıdır, əks təqdirdə o kişi deyil. Təxminən belə bir fikir formalaşdırırdılar. Lakin ölkəyə, dövlətə, vətənə xidmət etmək təkcə hərbi xidmətdə keçmir. Yəni, ayağa çəkmə geyinmək, əldə silah tutmaq deyil. Digər zehni işlərlə də məşğul olaraq dövlətə, ölkəyə, vətənə xidmət etmək mümkündür. Bu istiqamətdə, məsələn, Çin, Amerika, Britaniya və Qərbi Avropa ölkələri artıq bu mərhələyə keçidə bitirdilər, yəni yekunlaşdırdılar haradasa 20 il bundan əvvəl. Bu nədir? Xidmətdə olan əskərlərin, hərbiçilərin sosial və digər imkanlarının artırılması və peşəkarlığının artırılması üçün digər vətəndaşların dövlət büdcəsinə müəyyən qədər vəsait ödəməsidir və bu ödəmə, bu proses peşəkar ordunun formalaşdırılmasında rol alır. Yəni, ordunun inkişaf etdirilməsi, peşəkar orduya keçid təkcə yalnız və yalnız dövlət büdcəsindən, yəni dövlətin üzərinə qoyulmamalıdır. Burada hərbi xidməti keçmək istəməyən, istənilən şəxsin, vətəndaşın ölkə büdcəsinə müəyyən qədər vəsait ödəməsi və bu ödəmənin digər hərbiçilərə ödənilməsi, onların xidmətinin daha da yaxşılaşdırılmasıdır. Və ikinci bir istiqamət isə əlbəttə ki, peşəkar ordu dedikdə peşəkar əskər nəzərdə tutulur. Biz açıq etiraf etməliyik ki, bu artıq Azərbaycan ordusu bütün mərhələləri keçmiş ordudur. Yəni, yaranma, formalaşma, inkişaf və kulminasiya nöqtəsi olaraq müharibə. Yəni, hər bir ordunun səviyyəsi, imkanları onun müharibədə qazandığı uğur və uğursuzluqlarla ölçülür. Azərbaycan ordusu qalib gəldi, uğur əldə etdi. Yəni, Azərbaycan ordusu bütün mərhələləri keçdi. Artıq açıq danışmaq olar və lazımdır. Bəs bu müharibə bizə nə verdi? Bu müharibə onu verdi ki... Sırf ordu quruculuğu bax. Bəli. Bu müharibə Azərbaycan əskərinin daha peşəkar olması üçün silahlı qüvvələrin rəhbərliyi, ümumiyyətlə, dövlət sistemi tərəfindən zəruri addımların atılmasını, artıq istiqamətində tədbirlərin həyata keçirilməsini verdi. Məhz bir haşiyə çıxmaq istəyirəm. Sonuncu, silahlı qüvvələrin sonuncu təlimində, 20 miqyaslı hərbi təlimlərində piyada qoşun növləri haqqında danışarkən xüsusi təyinatlı qüvvələrdən danışıldı. Bu artıq onu deməyə əsas verdi ki, Azərbaycan ordusu hətta geniş miqyaslı hərbi əməliyyatlarda belə xüsusi təyinatlı qoşun növlərini, qüvvələri piyada qoşun növləri olaraq əsas zərbə, əsas hücum ordusu birləşməsi olaraq təqdim edir. Yəni, bu Azərbaycan ordusunun artıq peşəkarlaşmasından xəbər verir.
Bu ordunun quruculuğu məsələsi indi bütün ölkələrin əsas vacib meyarlarından biridir. Azərbaycan üçün də bundan əvvəl də bundan sonra da təbii ki vacib olaraq qalacaq. Bu arada Türkiyədə bizim desantlarımızın təlimlərin keçməsi ilə bağlı məlumatlar var ortada. Ümumiyyətlə bu kimi təlimlər, yəni qonşu ölkələrdən aparılan təlimlər, xüsusən də NATO ölkəsi hesab edilən Türkiyə ilə təlimlərin aparılması ordu quruculuğuna hansı töhfəni verəcək? Mən sizin sualınızdan əvvəl əgər icazə versəydiniz birinci Azərbaycanla bağlı olan məsələyə də bir təkrar bir fikir söyləyərdim, əlavə bir fikir söyləyərdim. Azərbaycan Silahlı Qüvvələri müharibədən sonra zəruri olan silah və texnika parkını yenidən gözdən keçirtmək məcburiyyətində qaldı. Yəni, sülh dövründə, belə deyək, sülh dövründə satın alınan bəzi silah və texnikalar var idi ki, onlar müharibədə rentabelli olmadığını, yəni o qədər də vacib olmadığını açıq şəkildə göstərdi. Hətta Ali Baş Komandan Cənab İlham Əliyev də bununla bağlı müşavirələrin birində öz fikrini söyləmişdi. Və indi isə artıq görünən odur ki, Azərbaycan Silahlı Qüvvələri daha vacib olan, daha müharibədə artıq əsgər üçün daha lazımlı olan silah və texnikaların satın alınmasına və yaxud da milli istehsalının müdafiə sənayesi kompleksi tərəfindən həyata keçirilməsinə belə deyək, zərurət yaradacaq və bu istiqamətdə inkişafa töhfə verəcək. O ki, qaldı Azərbaycan ordusunun ümumiyyətlə nəinki Türkiyə və dünyanın bir çox ölkələrinin silahlı qüvvələri ilə, ordu birləşmələri ilə birgə hərbi təlimlərinə və bunun Azərbaycan ordusuna nə verəcəyinə. Əvvəlcə onu qeyd eləmək lazımdır ki, Azərbaycan artıq Azərbaycan ordusu təkcə qavramır, yəni təkcə qəbul etmir, həm də öyrədir. Bu çox sevindirici haldır. Mən 1991-ci ildə parlamentdə Azərbaycan ordusunun yaradılması ilə bağlı müzakirələr yaxşı xatırlayıram. Yəni, biz təbii ki, televizordan baxmışıq bunlara və orada hətta təkliflər səslənirdi başqa formatda silahlı qüvvələrin yaradılması ilə bağlı. Bizim heç ağlımıza da gəlməzdi ki, uzun üzərindən illər keçəcək, 30 il keçəcək və Azərbaycan ordusu artıq öyrənən deyil, öyrədən bir ordu formasına keçəcək. Yəni, Azərbaycan silahlı qüvvələrinin, hərbi qulluqçularının bu təlimlərdə iştirakı təkcə öyrənmək məqsədi daşımır, həm də öyrətmək məqsədi daşıyır. Çünki silahlı qüvvələrimiz müharibədə çox uğurlu bir yol keçilər. Amma yenə də öyrənməklə bağlı bir iki məqamı qeyd etmək istəyirəm. Təbii ki, Türkiyə silahlı qüvvələri NATO ordusunun tərkib hissəsidir. NATO hələ də artıq uzun illərdir dünyada ən perspektivli, ən belə deyək, monolit, mobil hərbi ittifak olaraq qalır və bu hərbi ittifaqın üzərinə düşən əsas yük də dünyada sülhün və əmin-amanlığın bərqərar olunmasıdır. Türkiyədə bu istiqamətdə çox ciddi rol alır və Türkiyə Silahlı Qüvvələrinin özü də NATO-nun əsas hərbi birləşmələrindən biridir. Yəni, bu mənada Azərbaycan ordusunun NATO-ya inteqrasiyası, hansı ki bu ənənə 1994-97-ci illərdə ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuşdu və Azərbaycan ordusu Azərbaycan NATO-nun tərəfdaşlıq layihələrində iştirak etmişdi, sülməramlı missiyalara qoşulmuşdu, İraq, Kosova, sonradan Əfqanistan missiyalarında yer almışdır Azərbaycan ordusu. Yəni, bu mənada Azərbaycan Silahlı Qüvvələrinin Türkiyə vasitəsilə NATO-dan NATO standartlarını, NATO təcrübəsini öyrənməsi çox zəruridir. Bu, çox gərgin olan regionumuzda Azərbaycanın müdafiəsinin və təhlükəsizliyinin təminatı üçün çox vacib məqamlardan biridir. Bəli, Rəhman müəllim, biraz əvvəl qeyd etdiyiniz məsələ də var idi ki, bu texniki təchizat məsələsidir. Çox və çox vacib məsələdir. İndi müasir ordu deyiriksə, müasir texnikalarsız müasir ordunu belə deyə təsəvvür etmək çətin bir müşkül məsələdir.
müasir texnikalara gəlincə, Azərbaycan necə fikirləşirsiniz indi son illərin tendensiyası və gələcək bir baxış kimi silahlanma məsələsində hansı ölkələri, hansı meyyarlara görə seçir? Azərbaycana hansı tip texnologiyalar, hansı texnikalar daha çox lazımdır? Azərbaycan ordusunun sayı çox deyil, şəxsi heyətin sayı çox deyil, yəni silahlı qüvvələr. Bu səbəbdən, buna görə də Azərbaycan silahlı qüvvələri çox vacib olan, istifadəsi, yəni qaçılmaz olan silah və texnikaların satın alınmasına və yaxud da ölkənin Azərbaycan Milli Müdafiə Sənayesi kompleksində istehsalına nail olmalıdır. Yəni bu birinci məqamdır. Yəni biz, belə deyək, ordumuzun sayı yarım milyon, bir milyon deyil ki, sadəcə alaq, yığaq, istifadə etməliyik, kiməsə satarıq prinsipi ilə ordu satın almasını həyata keçirə bilmərik bu siyasəti. Vəsaiti nəzərə almaq lazımdır, effektivliyi də. Effektivliyi nəzərə almalıyıq. Həm də ki, büdcənin qədrini bilməliyik, yəni bu mənada. Bu, hərbi büdcənin, müdafiə büdcəsinin qədrini bilməliyik. Bu məsələ, bu mənada. İkinci bir məsələ isə Azərbaycan ordusu artıq bu silah texnika parkı ilə bağlı bəzi kriteriyaları, meyyarları müəyyənləşdirib. Yəni, nələr lazımdır və nələri biz bundan sonra almalıyıq. Bəlli oldu ki, bu müharibədən sonra bəlli oldu ki, Azərbaycan silahlı qüvvələrinin quru qoşullarının, yəni ağır, zirehli texnika parkının müdafiə sisteminin daha da mükəmməlləşdirilməsinə ehtiyac var. Müdafiə sistemi deyilən nədir? Bir gün, bəli, Azərbaycan ordusunun zirehli texnika parkı, yəni tanklar və digər zirehli texnikalar, onlar döyüşün idarə edilməsi sistemi ilə, sistemi quraşdırılıb onlara. Yəni, inteqrasiya edilibdir. İsrail və Türkiyə şirkətləri bu layihələrdə yer alıblar. Lakin döyüşün idarə edilməsindən də başqa artıq havadan və digər istiqamətlərdən texnikanı qoruya biləcək müdafiə sisteminin qurulmasına ehtiyac var. Yəni, bu müdafiə sistemi əlbəttə ki, var, lakin daha mükəmməlləşdirilməlidir. İkinci bir məsələ, hərbi hava qüvvələrinin daha da mükəmməlləşdirilməsinə, gücləndirilməsinə ehtiyac var. Yəni, böyük, iri hava hücumuna müdafiə sistemləri təkcə deyil, təkcə onlar deyil, həm də lokal ərazilərin, yəni lokal bölgələrin, kiçik bölgələrin müdafiəsinin, havadan müdafiəsinin təminatı məsələsi həyata keçirilməlidir. Bundan başqa düşmən ölkənin, yəni Ermənistanın bir yerdə dayanmadığını, davamlı olaraq bəyanatlar verdiyini, bundan başqa qisas hissi ilə alışıb yanan çoxlu sayda hərbiçilərin və siyasi dairələrin olduğunu, sabahçı hakimiyyətdə kimlərin olacağını, yəni qaranti vermirik və bu vermədən biz pilotsuz uçuş aparatlarından mühafizə, müdafiə sistemini ölkə ərazisində, o zolaqda formalaşdırmalıq. Yəni, buna antidron sistemləri deyilir. Ən mükəmməlləri alınmalıdır, ən mükəmməlləri müasirləri formalaşdırılmalıdır və bu istiqamətdə ixtisaslaşmış ölkələr əlbəttə ki, Britaniyadır, Amerikadır, Fransadır, İsraildir, antidron sistemlərinin istehsalçısı olan ölkələr. Və həmçinin pilotsuz uçuş aparatları parkını daha da mükəmməlləşdirməliyik. Yəni, biz müharibədə əldə etdiyimiz uğurun eyfariyası ilə yaşamamalıyıq. Biraz da qabağa getməliyik. Biraz da irəli getməliyik, düşünməməliyik ki, bəli, biz Bayraktar TB2 ilə Ermənistan mövqeylərini məhv etdik. Biz qarşıdan gələn 10 ildən sonra hansı problemlərlə üzləşə bilərik. Yəni, daha mükəmməllərini həm əldə etməyə çalışmalıyıq, həm də Azərbaycanda istehsalını reallaşdırmalıyıq. Kiçik ölçüdə deyil, bəli, Azərbaycan PUA istehsalı var, kiçik ölçüdədir. Biz onları bilirik. Bəli, birinin adı odur. Amma daha irisini silah daşıya bilən, yəni Azərbaycan vətəndaşı riyazi biliyi olan,
elmi inkişaf etmiş, elmi cəhətdən çox savadlı gənclərimiz var, yaşlı insanlarımız var, peşəkar mütəxəssislərimiz var, mühəndislərimiz var. Bunların imkanlarından istifadə edib, çox da böyük xərc tələb etməyən layihələr həyata keçirtməklə biz bu cür PUA-ların istehsalını həyata keçirib, nəinki öz ölkəmizin təminatını, həm də ixracat işlərini də həyata keçirə bilərik. Yəni, xaricə də sata bilərik bununla. İxrac məsələsinə biz bir neçə dəqiqədən sonra yenidən qayıdacaq, çox maraqlı mövzulardan biridir. O ki, qaldı biraz əvvəl qeyd etdiyiniz məsələyə ki, yəni Azərbaycan hansı sahələrdə effektiv idisə, həmin o effektiv olduğu sahələri gələcəkdə hərb sayəsi, ehtimallar nəzəriyyəsi çoxdur burada təbii ki. Ona qarşı istifadə oluna biləcəyini nəzərə alaraq, sizin bayaq barəsində danışdığınız antidron sistemləri misal üçün bunlardan aktiv şəkildə istifadə edə bilər və ortada bir məqam da var. Bundan əvvəl də Zakir Həsənov da bu barədə mediaya açıqlama vermişdi ki, hərbi birləşmələr arasında koordinasiya son dərəcə vacibdir. Bir-birindən əlaqəli şəkildə fəaliyyət. Müasir orduda əlaqəli fəaliyyət nə qədər vacibdir? Bu məsələ bizim üçün maraqlıdır. 1992, 91, 93-cü illərdə, 94-cü ildə Azərbaycan ordusunun məğlubiyyətinin əsas səbəblərindən biri rabitə əlaqəsinin olmaması idi. Əlaqələndirilmiş, yəni vahid mərkəzdən idarə etməklə ordunun, ordunun hücum əməliyyatının və yaxud da müdafiənin təşkil edə bilməməsi idi. Şükür ki, bu illər ərzində Azərbaycan ordusu bu mərhələni keçdi və təlimlər və təhcizat təminat sayəsində Azərbaycan Silahlı Qüvvələri bütün rabitə avadanlıqlarla təhciz olundu. Vətən müharibəsində də qoşunların bütün qoşun növləri əlaqəli şəkildə koordinasiya olunaraq hərbi əməliyyatları həyata keçirdilər və biz qalib gəldik. Bundan sonra da əlbəttə ki, ordu birləşmələrinin sayı artır, işğaldan azad olunan ərazilərdə yeni hərbi birləşmələr yaradılır, hərbi hissələr yaradılır və nəinki Müdafiə Nazirliyinin, həmçinin daxili qoşunların, yəni həmin ərazidə, həmçinin sərhəd qoşunlarının, yəni dövlət sərhəd xidmətinin tabeliyində olan qoşun növlərinin, həmçinin dövlət təhlükəsizlik xidmətinin və Daxili İşlər Nazirliyinin digər orqanlarının, aidiyyatı orqanlarının əlaqəli şəkildə fəaliyyət göstərməsinə ehtiyac var. Çünki hərbi birləşmələrin, hərbiçilərin xidmət apardığı ərazidə meydana çıxan hər hansı bir problemin aradan qaldırılmasında ən yaxın mövqeydə yerləşən, ən yaxın ərazidə yerləşən daxili qoşunların və yaxud da sərhəd qoşunlarının hərbi birləşməsi köməyə gələ bilər. Yəni biz açıq danışmaq lazımdır, əlaqəli erməniyə etibar etməməliyik, erməninin nə edəcəyinə, nə etməyəcəyinə inanmamalıyıq, yəni etməyəcək fikir ümumiyyətlə yoxdur, erməni bunu etməz. Yəni istənilən bir təxribata əlata bilər. İstənilən təxribat ola bilər və məhz bu səbəbdən də ötən sonuncu hərbi təlimlərdə də, 20 qəsli hərbi təlimlərdə də döyüş təlim istiqamətlərindən biri də antiterror əməliyyatları ilə bağlı idi. Bu baxımdan Azərbaycan ordusunun, silahlı qüvvələrinin bütün qoşun növləri bir-biri ilə əlaqəli fəaliyyət göstərmək üçün həmin ərazidə, nəinki həmin ərazidə və digər ölkə ərazisində, digər ərazilərdə də koordinasiyalı şəkildə, yəni rabitəli şəkildə fəaliyyət göstərməlidirlər. Bunun üçün isə əlbəttə ki, iri miqyaslı bütün silahlı qüvvələrin, bütün qoşun növlərinin, bütün birləşmələrinin iştirakı ilə 20 yaslı hərbi təlimlərinin sayının artırılmasına ehtiyac var. Və bu arada biraz əvvəl barəsində danışdığımız məsələ silah istehsalı məsələsi Azərbaycanın üstəgəldə silahı ixrac etmə potensialı baxımından. Bizdə əsasən hansı tip silahlar istehsal olunur və bildiyim qədərlə xaricdən bəzi silahlar var ki, idxal olunur texnikalar və onlar modernləşdirilir. Bununla paralel digər hansı işlər görülür və ixrac üçün nə qədər potensialımız var bizim? Azərbaycan müdafiə sənayesi kompleksinin yaşı çox deyil. 15 il bundan əvvəl yaradılma prosesinə başlanılıb və SSRİ dövründən, Sovet dövründən qalmış hərbi təyinatlı zavodların, müəssisələrin, fabriklərin birləşdirilməsi və bir mərkəzdən idarə olunması şəklində yenilənmişdir.
və Azərbaycanda peşəkar mühəndis kontingentinin formalaşması da son 10 ilin belə deyək də 10 ilə təsadüf edir. Yəni açıq danışmaq lazımdır. Və bu müddət ərzində buna baxmayaraq Azərbaycan müdafiə sənayesi kompleksi bu illər ərzində bu ilə görə, yəni qısa bir müddətə görə böyük uğurlara imza atdı. Ən vacibi isə, ən əsası isə müdafiə sənayesi kompleksi sahəsində, daha doğrusu hərbi qulluqçuların, yəni silahlı qüvvələrin atıcı silahlar, mərmi, yəni kiçik çaplı mərmilər, patronlar, iri çaplı mərmilər, həmçinin artilleriya qurğularının mərmiləri, həmçinin aviasiya bombalarının istehsalı sahəsində o layihələri tam yekunlaşdırdı. Yəni bugün Azərbaycan o müdafiə sənayesi kompleksində həm kiçik çaplı avtomat silahlar, atıcı silahlar, həmçinin snayper tüfəngləri, pulamyotlar, müxtəlif cür pulamyotlar, minamyotlar, 60-80-ci 105 millimetrlik minamyotlar istehsal olunur. Həmçinin mərmilər, top mərmilər, yəni 120-122 millimetrlik artilleriya qurğularının, haubitsaların mərmiləri istehsal olunur. Bilirsiniz, orduda ən çox istehsal olunan, daha doğrusu tələb olunan təhcizat məhsulları, məhsullar patronlardır, mərmilərdir. Yəni atıcı silahlardır, avtomatlar, pulamyotlar, minamyotlar, qumbar atanlar. Bax, bu adını sadaladıqlarım. Hamısı, hər biri Azərbaycan Müdafiə Sənayesi Kompleksində, yəni Müdafiə Sənayesi Nazirliyinin tabeliyində olan istehsalat müəssisələrində istehsal olunur. Bu məsələnin bir tərəfi. Digər tərəfi isə 2012-ci ildən başlayaraq Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsalat birliklərində pilotsuz uçuş aparatlarının istehsalına başlanır. Birgə istehsalına başlanıldı. Bunun üçün Azad Systems adlı şirkət yaradıldı, birgə şirkət yaradıldı və bu İsrail şirkəti ilə birlikdə və bu artıq layihə öz həyata keçirildi. Biz bunun birinin adını Azərbaycanda artıq bu müharibə dövründə məlum oldu, məşhurlaşdı, İtiqovan. Bundan başqa Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin istehsalat birliklərinin birində zirehli transportörlərin zirehli maşınların istehsalına, marauder və matadorların istehsalı həyata keçirildi. Həmçinin tankların və digər zirehli texnikaların modernləşməsi layihələri, içinin əsaslı təmir layihələri, yeni avadanlıqların inteqrasiyası, yəni modernləşməsi layihələri start verdi. Əsas məsələlərdən biri də odur ki, Azərbaycan Müdafiə Sənayesi Kompleksi Azərbaycan ordusunun tələbatını, yəni bu istiqamətdə tam yerinə yetirə bilir. Digər məsələlər isə əlbəttə ki, rəqəmsal silah və texnikaların, rəqəmsal silahların və texnikaların istehsalı məsələsi isə gələcəyin işidir. Yəni açıq danışmaq lazımdır. Uzun illərin ölkəsi olan və yəni müstəqil olaraq fəaliyyət göstərən Türkiyə belə rəqəmsal, müasir, modern silah parkının, silah istehsalının həyata keçirilməsi layihələrini reallaşdıra bilmir. Yəni biz özümüzə qarşı tələbkarıq, tənqidi fikirlər səsləndiririk, amma reallığı da nəzərə almalıyıq. Bu baxımdan zamana ehtiyac var. Bir də ki, bunun üçün elmi baza formalaşmalıdır. Bəli, bir fundament olmalıdır, çox gözəl bir. Elmi baza formalaşmalıdır. Yəni hər hansı bir elmi baza formalaşmadan, xam mal ehtiyatı təmin olunmadan hər hansı bir yeni bir texnologiyanın istehsalına nail olmaq mümkün deyil. Bəli, bəli. Və buna görə də bizə həm müddət lazımdır, həm bacarıqlı kadrlar lazımdır, sizin biraz əvvəl qeyd etdiyiniz məsələ. Və təbii ki, vəsait məsələsi də burada son dərəcə vacibdir. Bir üzr istəyirəm, bu spesifik sahələrdən biridir ki, özü-özünü qazandıra bilir. Öz-özünə pul qazandıra bilir. Müdafiə sənayesi kompleksi. Yəni, bura xərclənən pul, vəsait itmir. Əgər doğru xərclənərsə, bu vəsait itmir. Yəni, dünyada mərmi istehsalçısı çox deyil, amma alan çoxdur. Avtomat istehsalçısı çox deyil, amma alan çoxdur. Yəni, bundan çəkinmək lazım deyil, sərmayə qoymaq lazımdır, istehsalı genişləndirmək lazımdır. Həmçinin pilotsuz uçuş aparatları
da onun için. Bəli, bəli. Və və bizim vaxtımız burada yavaş-yavaş yekunlaşır. Düzdür. Barəsdə danışacağımız məsələlər təbii ki çoxdur. Bu mövzu bu məsələlərlə bitmir. Amma vaxtımızın məhdud olduğuna görə biz sizə minnətdarıq qonağımız olduğunuz üçün təşəkkür edirik bir daha. Mən təşəkkür edirəm. Aydınlıq gətirdiniz. Təşəkkürlər və tamaşaçılar bir daha qeyd edeyim. Studiyamızın qonağı hərbi ekspert Ramil Məmmədli idi. Biz Azərbaycan ordusunun hərbi sektorun inkişaf strategiyası hansı formada inkişaf etdirilir, etdirilməlidir? Xarici ölkələrlə xarici ölkələrdə aparılan təlimlər və oradan götürə biləcəyimiz təcrübə və bundan sonra da bizim deməli, öyrədə bilmə potensialımızdan danışdıq. Texniki təchizat məsələsi, müasir ordu nədən ibarətdir? Bu məsələləri də aydınlıq gətirdik. Biz ayrılan vaxt ərzində gücümüz çatan qədər və əziz tamaşaçılar, vaxtımız yekunlaşır. Əgər 1.24-ün efirində gündəmə baxdınız. Görüşənə dək.